Seslendirin. Gelin alkışlayak onları üreyden. Gelin karşıya. Akstava'dan seçtiğimiz gençlerimiz. Benim doğrudan da çok hoşum geldi. Xüsusiyle iki iştirakçının adını qeyd eləmək istəyirəm. Onlardan biri Əfsanədir, biri de Ləmandır. Digərlərini de beğendik diye münsiflerimizle birlikte qeyd etdik, seçdik onları. Ve onları gürültülü alqışlarla alqışlayırıq. Ama onu da deyim ki, çok mükemmeldiler. Çok mükemmeldiler. Hele ürəyimin bak böyle rahat getdiyim rayonlardan çok az olubdu, çok az olubdu. Bu Akstafadan məhz belə istedadlarımız, öz də fərqli istedadlarımızı tapdığımıza görə çox sevinirəm. Eşk olsun Akstafıya. Şamaxı, İsmayıllı, Zaqatala, Gəncə, Tovuz. Gədəbəy, Qazax, Lənkəran, Göyçay, Mingəçevir. Quba, Bərdə, Oğuz, Şirvan, Şəki. Daşkəsən, Qax, Masallı, Sabirabad, Füzuli. Aksu, Samux, Yevlax, İmişli, Şəmkir. Salyan, Akstafa ve Astara. Canım Azərbaycanı qarış qarış gəzib nəhayət ki paytaxtımız Bakıda qərarlaşdıq. Bəli, artıq sizi Bakı seçimlərində gözləyirik. Hörmətli Elza xanım, sevimli aparıcımız Zaur, bir də mən, Şeyx Əbdülmahmud Büyük. Bundan belə bütün iştirakçılarımızı birbaşa sizin gözünüzün qabağında sizə tanıdacağım. Diqqət, diqqət, bir daha söylüyorum. Musiqiçilər, bədii qirayətçilər, instrumentalçılar, bu yarışmaya katılmayın. Bu yarışmaya qeyri-adi bacarığı olan insanlar gəlsin. Verilişin sponsoru dişlerinizden ve gülüşünüzden emin olmak için Dentamed, Sağlam Təbəssüm, Təşkilatı Dəstək Ömür Klinikası. Ömrünüz uzun olsun. Beləliklə, 23 oktyabr, həftənin bazar günü, düz səhərdən akşama qədər Bakı şəhəri Yasamar rayonu Şərifzadə 10 ünvanında, yəni bir sözlə ATV kanalında sizi gözləyirik. Gəlin ki, deyək, tanıdım səni.